Hər vaxtınız xeyir olsun əziz dostlar, hörmətli izləyicilər. Xırdalandayıq 7 saylı məktəbin yanında. Belə bir həyət evimiz çıxıb satışa. Kombisi var, şəxsi tikilidir həyət evimiz. Həyəti də var, həyət yanı sahəsi var. Küçəsi də enlidir, çox enlidir. Yəni ki, rahat belə deyək də 4-5 maşın enliliyində küçəsi var. Məktəbə də yola da yaxındır. Keçək evin içi ilə də tanış olaq. Hardasa 80 belə deyək də qiymətləndirmədir sənədi. Orada 87 kvadrat idi evin sahəsi. Geniş koridoru da var. Koridoru belə deyək də oranı ceski otaq da eləsəz 4 otaq olacaq. Bu bir yataq otağıdır, bax buranı deyirəm. Bu hissəni alçıpandan bölə də bilərsiniz. Bura qonaq otağıdır. Qiymətində də endirim olub. 57 min manata müəyyən əşyalarda qalmaq şərti ilə bu evin sahibi ola bilərsiniz. Tələsin, gəlin baxın, kombisi var, kondisioneri var, kuxna mebelini görürsüz, belə bir mətbəxti də var və bir dənə də otağımız qalıbdır, yataq otağı. Görürsüz, otaqların hamısı da işıqlıdır, hörmətli izləyicilər. Əlaqə nömrəsi profildədir. Bax dediyim otaqda budur, uşaq otağı üçün nəzərdə tutulmuş otağımızdır. Gəlin baxın, zəng eləyin, kim alsa Allah xeyrin versin, hər kəsin evi olsun. Hələlik bu qədər. Sağ olun.